Deməli dostlar, salam aleykum məkanımızdan, Sumqayıtdan, Litvadan qonağım gəlib. Məsələn, mən çoxdan tanıyıram, yəqin ki, siz də tanıyacaqsınız. Nicat qardaşdır, Nicat Media. Dostuyla birlikdə. Axır ki, neçə illərdir gözləyirdik ki, bəs əxir qardaşla görüşəcəyik. Gəlmiş indi parval tapmağa görə. Deməli Nicat, qardaş mənə salam göndərib İtaliyadan. Sonra da göndərmişsin. Danimarkadan, Avstriyadan, Almaniyadan. Yox, Almaniyadan göndərməmişəm. Gölün qırağından bir dəfə göndərmişdi. O Litvadan, Alitus idi. İtaliya yanımdadır, o Kolizeydən göndərmişdi, o yanımdadır. Nəysə, axır qardaş gəldi, çıxdı. Demək, yaxın gəlməyəm. Mən sifarişlərini özüm dedim ki, bir dadlarına baxsınlar. Dünən yemişəm, gürcə, Bakı gürcəsi qızarmış. Qutab, 2 dənə verirsən qutab. Hələ dadına baxmaq üçün. Onu bir dənə göstər yaxından. Dana bozartması saxsıda və bizim gürcü xəncəli. Geçək. İndi fikirlərini sonra çəkəcəm, əlavə edəcəm, baxarsınız. Demək dostlar, gördüyünüz kimi məsələləri qardaşlar bitiriblər, Vilniusdan gələn dostlarımızdır. Fikirləri mənim üçün maraqlı, sizin üçün yəqin ki maraqlı olur. Buyur Nicat qardaş. Ən çox bəyəndiyim elə bu gürcə oldu. Bir də ki, corat idi, möhtəşəm idi. Əti qəribə bir dadı var, hansı ki standart ətlərdən fərqlidir. Dəvət idi. Çox bəyəndim. Tövsiyə edirəm, gəlin qardaşlar. İnşallah Vilniusa gedəcəm, Litvaya gedib danışacağım əxin restoranından. Qabiliyyətini bəyənmədin? Qabiliyyətim möhtəşəmdir. O zaman çörəklə indi o həll edəcəyik. İnşallah. Qardaşımız deyir arada yağın zaten yemir, indi yağını özüm yeyəcəm. Məşqdən gedir. Hoş olsun. Çox sağ olun. Təşəkkür ederim.